Astara rayonunun qədim yaşayış məskənlərindən olan Şəkəran kəndində qorunub saxlanılan bayrağın mərkəzində Allah və Məhəmməd sözləri yazılıb. Yuxarı hissəsində bucaqda sin hərfi formasında dua edən insan şəkli var. Bayrağın üzərində qala qapılarının bağlantısı üçün həlqələr formasında nöqtələr bərkidilib. Nöqtələr dövlətçiliyi, həlqələr isə bayrağın mənsub olduğu şəxsin büc, qala sahibi olduğunu təsdiq edir. Bayrağın hazırki sahibi Yunus Qulamov deyir ki, bayraq onun babaları tərəfindən xoş bir təsadüf nəticəsində tapılıb. Bir neçə nəsildir ki, onlara əmanət kimi ötürülüb. Tapıntı zamanı kənd əhalisi bayrağı İslam dininin atributu kimi başa düşüblər və bundan dini mərasimlərdən istifadə ediblər. Sonradan araşdırmalar zamanı məlum olub ki, bayraq qızılbaşlar dövrünün maddi mədəniyyət nümunəsi, Səfəvilər dövlətinin Şah İsmayıl Xətai hakimiyyətinin nişanəsidir. Bunun üzərində biz od, alov dilimlərini biz görə bilirik. Burada o alov dilimlərinin böyüklərinin yanlarında biz əfsanəvi, burada həm buna əcdaha başı deyirlər, həm də ki, simur quşu, yəni ölməzlik rəmzi olaraq, yəni bu simur quşun başları burada əks olunub, hər iki tərəfdə həkk olunub. Bayraq başlığı bir neçə metalın xəlitəsindən hazırlandığından uzun illər torpaq altında qalsa da paslanmayıb. Onun üzərində orta əsrlərin qanlı döyüşlərinin əksi də qalıb. Bayrağın bugünə kimi olduğu şəkildə zədələnmədən gəlib çatmasına səbəb isə bunun gümüş və misin qarışığından bir xəlitə olduğunu göstərdilər. Yəni dedilər ki, əgər bu belə olmasaydı, bu qədər müddət ərzində bu korroziyaya uğrayardı. Bunun tərkibində olan gümüş bunu korroziyadan qoruyub. Bayrağın həqiqətən döyüşlərdə istifadə edilməsi Azərbaycan miniatürləri kitabında da rast gəlinir. İndi Yunus Qulamovun bir arzusu var. Bu döyüş bayrağı tez bir zamanda işğal altında olan torpaqlarımızda ən uca zirvələrə sancılsın. Səda Kərimli, İmran İqbaloğlu, Astara.